Görmek istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Salam dəyərli izləyicilər, hər birinizin sabahınız xeyir olsun. Dəyərli izləyicilərimiz, Gerenboy rayonunda Qazi Vüsalın həyətindəyik. Şükürlər olsun Allaha, artıq işlərimiz yekunlaşdırır. Allah Taala xeyriyyəçi bacı və qardaşlarımızın canını sağ eləsin. Allah ruzi bərəkətlərin bol eləsin. Sizin vətənpərvərliyin sayəsində, sizin göndərdiyiniz maddi yardımların sayəsində artıq biz bir ailəni də sevindirdik. Şükürlər olsun Allahımıza. Deməli, gözəl izləyicilərimiz, bilirsiniz də, bildiyiniz kimi buradan çıxırıq. İnşallah gedirik Gerenboyda. Bir qazi qardaşımızın həyətində su vurulacaq. İmam Eysan kimi də gücü rəyə çatırırsa, xahiş edirəm, köməkli eləsin. Allah hər birindən razı olsun. Deməli, Yaminin adından 250 rubl gəlib. Təşəkkür edirəm. Allah cibinə bərəkət versin. Allah bəndəsi 500 rubl göndəribdi. Jevişk şəhərindən mənim qardaşım, mənim dostum Maga 1000 rubl göndərib. Təşəkkür edirəm. Belarusiyadan Rəmziyə bacımıza minnətdarıq. 20 manat göndəribdi. Allah 1000 əvəzini versin. Və Amuriski oblastdan Abdullah qardaşımız 1000 rubl göndəribdi. Təşəkkür edirəm. Allah qazancınıza bərəkət versin. Yəni bu gələn pullar artıq yazılır Qazi Sadiq qardaşımızın həyətində inşallah. İmam Eysanı da su vurulacaq. O da inşallah əhdiyi meyvə tərəvəzlərimizi, əhdiyi nə bilim kartofudur, soğanıdır, belə şeyləri inşallah suarsın, becərsin. Allah hər birindən razı olsun. Və dəyərli gözəl izləyicilərimiz, indi isə burada videomuz davam edir. Videomuzu izləyin ki, ürəyiniz açılsın. Bildiyiniz kimi inşallah indi səçilişimizdə görsədəcəyik. Yəni, komentariyalarımızda yazırdılar ki, Xəqani, gözəl qardaş, gözəl iş görmüsən, pləkənin reşotqası yoxdur. O da var. Yazırdılar ki, xahiş edirik, pləkənin qarşısını bizə qırdıq, beton verin, onu laf çox verdik. Allah canınızı sağ eləsin. Bir də bir şey vurgulayım ki, dəyərli izləyicilərimiz, gəlin bir şeyi unutmayaq ki, ev maşın kimi şeydir. Nə qədər bəzəkləyirsən, o qədər də götürür. Gəlin hələnə verin. Belə şəraitdə yaşayan digər qazilərimiz var və bunları da nəzərimizdə saxlayaq. Bunları da nəzərimizdə saxlayaq ki, inşallah buranı yekunlaşdıraq ki, digər qazimizin evinə başlayaq. Yəni, bu ev işi elə işdir ki, maşın kimi şeydir. Nə qədər bəzək vursan götürür. Yəni, burada da şükürlər olsun Allaha. Bütün evin hər bir işi tamına hazırdır. Allah ağcabərdili Eliş qardaşımın canını sağ eləsin. Allah əmimizə şəfa versin. Eliş qardaşımızın atası xəstədir. Allah şəfa versin. Və bu günlərim axşam Eliş qardaşımız ağcabərdiyə məni qonaq çağırdı. Rövşənlə getdi, elə sağ olsun, minnətdarlığımı bildirirəm. Gələndə də maşınımıza yorğandı, döşəkdi, yastıqdı, bax, belə şeylər anamız qoydu, əllərindən öpürəm anamızın, Allah canı sağ eləsin, Allah ruzu bərəkətinizi bol eləsin, gözəl qardaş. İndi isə videomuz davam eləyir, keçək, gördüyümüz işlərdən görüntülər verək, qoyulları çəkək ki, izləyicilərimiz də ürək açılsın. Zaborumuz demək olar ki, dəyərli izləyicilərimiz qapıya qədər hazırdır. Dəyərli izləyicilərimiz, bax, evin qırağı belə beton verildi, bax, belə gəlir, buranı da bütün, bax, belə götürdük, gördüyünüz kimi, pləkənin qarşı tərəfidir, bax, belə qəşəng ustalarımız sağ olsunlar, Allah canları sağ eləsin, belə betonladı buranı, bax, burada belə quruqnu, bax, belə gedir ora, Allah canlarını sağ eləsin. Pləkənimizin qırağı isə, bax, belə qumbalarla yığılır. Ustamız yığır. İnşallah tam hazır olanda da Şkulkaliyev üstündən də lakım bura yaxdılar. Gözəllik verəcək bura xüsusi. Zaborumuz da gördüyünüz kimi gəlib bura qədər. Ustalarımız bax buradan əl qapısı olacaqdır. Salam əleyküm ay ustalar. İşiniz rəli, yorulmayasınız. Allah işinizi avam deləsin.
Bak bura el qapısı olacaktı. Bura isə maşın çeşmək üçün qapı olacaktı. Nətər gedir usta işlər. Allah işiniz avan verəsin. O turpaların baş tərəfdə biraz qalıbdı, onları kəsib, onları ustalarımız axırda kəsib çıxardacaqdır. Buyurun, baxın, gözəl izləyicilərimiz, baxın ki, ürəyiniz açılsın. Allah həmişə ürəyinizi açsın. Şükürlər olsun Allaha. Da işimiz yekunlaşır. Bir şey vurğulayım, inşallah Allahın köməkliyi ilə, yəni ayın 22-si ya 23-ü evin açılışını eləmək istəyirik. Çünki 22-si inşallah Allahın köməkliyi ilə həkim 22-sinə vaxt qoyubdu. Babolasıyam görək. Onu inşallah səhər-səhər tez olsa uşaq inşallah gün ortadan sonra da açılışımızı eləyərik Allahın köməkliyi ilə. Da işlərimiz tamamız yekunlaşır. Bax burada da bu kubik qalan kubiyimizi buradan götürəcəyik. Gözəl. Bu qalan şeybelimizdə yayılacaq bax buralara belə. Qəşəy bax buraların hamısını şeybelləyəcəyik ki Allahın köməkliyi ilə işlərimiz yekunlaşır. Allah xalqımızı var eləsin. Allah birliyimizi əlimizdən almasın. Güc birlikdədir. Birliyə də hər kəsi dəvət eləyirik. Hər bir kəsdən də xahiş eləyirəm. Bir qardaş kimi. Yəni su imam ehsanıdır. Xahiş eləyirəm o qazi qardaşımızın çağırışına, o qazi qardaşımızın səsinə səs verəyin. Sadiq qardaşımıza maddi yardım yığılsın ki, 3-4 gündən sonra da başlayaq o qardaşımızın suyunu tamamilə yekunlaşdıraq. Ondan sonra gedirik bir dənə rayona. Qazi ailəsinə, qaziyə eşitməyə. İnşallah. Rayonun da adını deyəcəm, qazinin da adını deyəcəm. Bir balaca səbriniz olsun. Görün nə gözəl heyva Səhliyev. Gözəl ustamız. O pişi zaborumuzun pulu da verilir. Bir dənə qalan dünənlərin beton töktünüz. Bir də pirəkənimizi yığırsınız. 150 manatınızı buyurun verim. Da sizlə təmiz sıfırlaşdıq. Allah canınızı sağ eləsin. Allah ruzinizi bol eləsin. Allah dala xeyriyyətçi bacı qardaşlarımızın canını sağ eləsin. Siz ustalardan bütün izləyicilərimiz hamısı dünyalar qədər razıdırlar. Allah sizdən də razı olsun, izləyicilərimizdən də hamısını. Sağ ol. Sağ ol. Allahın köməyi ilə 21-də gəlir yoturuq. Məclisdə iştirak eləyirik. Babanın, nəvəsinin sünnətidir, kiçik toyu. Arzu edirəm ki, bütün o ev işi gördürənlər sizin kimi insanlarla qarşılaşsın. Sağ ol. Allah haqqı. İşinizin, yəni, ətər deyəmək, həvəsdə işləyən adamlarsınız. Yəni, gün keçirən adamlar diyorsunuz. Allah sağınızı sağ eləsin. Yəni, bilirsiniz ki, bu işi siz eləyəsiniz. Əsl iş olsun. Niyə süründürüm ki, sabah mənə incəyəsin? Hazır işimi başında, hazırda işimi halalda pulumu alıb, halalda işimi görürəm. Sağ ol. Allah izləyicilərinin canını sağ eləsin ki, belə dəstək olun. Çox sağ ol. Sağ ol, sağ ol. Allah sənin də canını sağ eləsin. Çox sağ ol. Allah bu evə, amin, amin. Allah bu evə yardım eləyən bacı və qardaşlarımızın qazandığına bərəkət versin. Ruzilərin bol eləsin. Şükürlər olsun Allaha. Başladıq da, yekunlaşdırdıq da. Sağ salamatçılığına, deyək gülək. İnşallah usta hazırlaşında. Növbəti evimizi siz bilirsiniz hardadır, amma demirik də. Yəni bu hələ ki bir sürpriz altında da qalır. Hansı rayonda olacaq? İnşallah. Evimizin açılışında onu deyəcəyik ki, gedirik filan rayona. Allahın köməyinə. Allah xeyir versin. Sağ ol. Bu evdə sağ canla qalsınlar. Sağ ol, Allah canınızı sağ eləsin. Sağ ol. Sağ ol. Dəyərli dostlar, dəyərli izləyicilər. Ağcabərdən dünənlərim sağ olsun anamız. Bax belə. Aya heç. Öşə. Bilmiyorum onu buna götürəcəm. Çom götürə bilərsən mi? Yorğandı, döşəkdi, yastıqdı. Allah canı sağ eləsin anamızı. Röşən.
Mamamız bir belə zeyir vermişdir. Ya bak. Kapını örtün. Değerli izleyicilerimiz, hamamımızın kanalizasiya xəttini qoşmaq üçün turpamız az idi, çatırmırdı. Getdik 20 manatlıq da indi aldıq, gətirdik. Burada da çeklərimiz 16 manat verdi, 2 manat verdi, 1 manat verdi. Kebullar da satılmayan sulardı. 14 metr 50'lik turpadır, orada koydular. Allah canınızı sağ eləsin, nə satılmır? Hələ ki büdcəmizdə pulumuz var. Alıb gətiririk. İnşallah bir iki gündən sonra da almaq işindən də qutarırıq. Başlayacağıq Allahın köməyi ilə sadiq qardaşımızın həyətində artizanı vurmağa. Kimin gücü nəyə çatırırsa xahiş edirəm. O da vətən uğrunda gedib canını qoyub. Onun da balası var. O da istəyir ki, qapısında, məhləsində əksin, becərsin, balasını saxlasın. Kimin gücü nəyə çatırırsa xahiş edirəm o qardaşımıza kömək edək. Gözəl izləyicilərimiz, bax, evimizin pərdəsi də vuruldu. Allah canların sağ eləsin, bax, pərdəni göndərənlərin. Misal ki, otağa gül qoyur. Buranın da pərdəsi hazırdır. Xeyirli olsun, nə gül gətirib qoymuşsan evə? Hə, Allah canların sağ eləsin. Qonşular verir. Qəşən deyil gəlir, ətirəsin. Yasəmənin iyi gəlir. Allah səndən sağ olasın. Sağ ol. Pləkən nətərdir, xoşuna gəldin. Hə, xoşuma gəldin. Söylesən, nənə pləkən yığır ustamız. Sağ ol, Allah səndən sağ olasın. Göndərənlərin də əsqalarını da sizin. Sağ ol, sağ ol, abi, sağ ol. Ustamız üyək turbaları kleylədi. Həm direlinlə deşif almatur vurur yerinə, həm də kleyim vurur. Bir tərəf paşüstü demək olar hazırdır. Hə, bibi, deyirəm, şərait nətərdir? Gəşəyə Allah köməyinizdə dursun. Yəni, günə 4 gündür, 5 gündür rahat yatırıq, rahat nəfəs alırıq, sevinirik. Allah köməyinizdə dursun. Çünki dəstək oldu, bizə bu şəri şəraiti yanıb, düzəltdi, elədi. Allah can sağlığı versin həmin insanlara. Allah amin, versin. Amin. Allah canlarına dəyməsin. Amin inşallah, amin inşallah. Uzaq, əsər deyə vəziyyət. Sizə Allah, sağ olasılıq, belə də yaşayırıq da yavaş yavaş. Allah canlarını sayırsın, amin. Düzgət də, yəqbə, gözəl edə. Demə də üçün şey yaşayırıq, Allahım da olsun. Əməl başı yaşayırıq. Allah canını sayırsın. Çıxdı ışıqlı dünüyü də, qurban olma Allaha. Vətənpərvər insanların sayəsində siz çıxdınız bir ışıqlı dünyaya. Allah köməklərində olsun. Gözəl şəraitdə bir evdə yaşayırsınız. Allah yardım eləyən bazı qardaşlarımızın canı sağ eləsin. Amin Allah, amin. Həməşə də dua eləyin, heyli insanlara. Eyləm, hər zaman, hər saat dua eləyirəm. Ki bu şəraitdə bu uşaqlar təmiz yerdə, təmiz evdə, geniş otaqda nəfəs alırlar. Allah hər kəsin elə siz işiniz olmaq şərtində Allah köməyində dursun. Sağ ol. Allah dadınıza yetsin. Bibi, inanırdın sən yox. Belə bir eviniz olacaq. Yox, yox, inanmırdım. İndiyənə kimdə gözüm inanmazdım ki, belə şərhətli yerdə yanı uşaqlar olsun. Görsən, inanmaq lazımdır. Gör, nə gözəl bizim vətənpərvər insanlarımız var. Xeyriyyətçi bazı qardaşlarımız var. Yəni, onların sayəsində də biz gördüyümüz işlər Azərbaycan xalqının vətənpərvər insanlarının sayəsindədir. Biz evə başlayanda Müsal inanmırdı ki, belə bir ev olacaqdır. Deyirdi ki, nə bilim, gəlib bura qədər çapacaq görəm. Amma görürsən, nə gözəl şəraiti yaratdılar. Heylə onların, heylə anaların, bazıların qədrin bilmək lazımdır. Bax, onların bu qəpik-qəpik göndərdiyi pulundan, bax, bir evi, yəni 4 gündür, 5 gündür büyündən, Günlən 5 gündür siz yarı bu evə köçmüşsünüz. Bax, belə təmiz də saxlamaq lazımdır. Səliqəli saxlamaq lazımdır. Çünki bu ev xalqın birliyi sayəsində tikilib. Qəfildən bir də gördüm ki, bu evə yardım edən, qürbətdə yaşayan qardaşlarımızdan, analarımızdan, bazılarımızdan. Bir də gördüm ki, qəfildən kimsə qonaq gəlir. Gəlsinlər, gələnlər ağrımasın. Xoş gəlir, səfa gətirsin. Hava gəlirlər, gəlsinlər. Gözümüzdə yeri var. Sağ ol, sağ ol. Onlardan çox əziyyət çəkiblər.
Əlbəttə ki, onlar o, Allah qazaşlarını artırır. 40 dərəcə, 50 dərəcə marozda işləyib, qazanıb, göndəribdir ki, Vüsal gedib vətən uğrunda vuruşub, canın qoyub, qoy Vüsal gözəl şəraitdə yaşasın. Allah canlarını sağ eləsin, hamısının. Qazaşlarına Allah min bərəkət versin. Pləkənimiz də yığılır. Pləkənimiz də yığılır. İnşallah qapını şey belə qalır, onu da yayırıq. Allahın köməkliyi ilə çatdıra bilsək 22-si, çatdıra bilməsək də 23-ü yaşayınc evimizin açılışını eləyirik Allahın köməkliyi ilə. Allah sevindirsin, Allah köməkliyi ilə olsun. Sağ ol. Bir nə qədər sevindirsən sən Allah? Çox mu? Valla sevindiyimdən nə bilim Allah? Çox sevinirəm. Bir belə bir şəraitdə, qoşular sayəsində, yəni ki, utanırdıq, çəkinirdik. Adam utandan çölə çıxa bilmirdi. De, çox şükür, Allah'ın büyüklə çox şükür, kim ki bizə dəstək oldu, bu şəhər şəraiti bizə düzəltdi, Allah belə xatadan, bağdan, pis gözdən, pis nəfəsdən uzaq eləsin. Amin. Xəstəsi olanlara şəfa versin. Amin. Arzusuna yetirsin. Evlad olmayanlara evlad versin. Allah mürazına yetirsin. Qazaşlar artıq olsun. Bəvsal niyə ağlayır ev sökəndə? Sevindiyindən sökürdü ki, yəni bu damxadan, bu pis evdən canımızı qutardıq, yaxşı yerə köçdük. Sevincindən sevinirdi, ağlayırdı. Vüsalın uşaqlığı evdə keçdi, hə? Körpəliyindən. Körpəliyindən orada yaşamışsan. Ne var ki? 3 yaşım var. Qundaqda idi. 3 yaşım var idi, 3 olar idi. Ulan sökəndə, ulan çıxan. 3 yaşından aldı. 3 yaşından burada Nə, nə çıxdı? Onun insanını çıxdı. Həmin ağzından, uşaq vardı. Elə mi? Yeni görsən də şükür Allaha. Orada yerdə yatırdınız, torpağın üstə yatırdınız. Qurban olma Allaha, Allah böyükdür, Allah bir qapı açdı. Vətənpərvər insanların sayəsində artıq gözəl bir şəraitdə yaşayırsan. Allah çöməndir. Sevindiyinin otağından çıxır mı çölə? Gələcə qapınca bağlayır, yatır. Sevindiyinə çıxmır. Valla tez də durmur, deyə bu yatırım sevindiyinə dura bilmir. Allah həmişə sevindirsin. Amin Allah, sizlə bağlı. Allah sələcəkə verir, Allah sələmiş etsin. Amin. Allah sələcəkə verir, Amin, amin. Toyunda da Allahın köməyi ilə Mayar Xıdırov da, mən də yəni burada olacaq, yəni tək görürsən, izləyicilərimiz də. Həməşə yanındayıq. Yəni nəzərimiz burada olacaq həməşə Allahın köməkliyi ilə. Allahın nəzəri sizin üstünüzdə yar olsun. Biz də bir vasitəsi olaraq gəlib. Yoxlayacaq, gələcəyik, gedəcəyik. Bura da bizim evimizdir. Bir şey gelirse ha? Şey var, yok önce. Getmiş, sen dönem yetmemiştin, dönem bilmem şey böyle yetmemiştin. Bir şey mi dönmedin ben? O kız ağrıyor, ben sana işte. Düzeler inşallah, düzeler inşallah. Hemen almışım, ben bütün maşında kalıp, niye böyle? Yatanlar yatar, rahat yatsan mı sen? He, koltukta yatanlar rahat yatamam seni. Burada yatanlar he. Allah köməklərində olsun. Amin, Allah sizlə bağlı. Görürsünüz, böyük bir səbab. Valla, Allah hamd olsun o körpələri ki, qəlbin açıb, sevindirdik. Bax, bunlar ki, bu gözəl şəraitdə yaşayır, yatır, durur. Valla, böyük səbabdır. Allah canlarını sağ eləsin. Biz evə başlayanda həməcə, yəni iş yavaş-yavaş gedir də, pillə-pillə gedir. Sual deyir ki, görən Allah, bu ev çevirib başa çatdıracaq. Deyirdi görəm, evin üstü vurulacaq, evin üstü vurulsun deyirdi, lüjmi kubit olsa gələk səhərdə yataq, başımıza yağmaz. Deyirəsə qapaqdır, başımıza vursun. İndi görsən, evin üstü də vuruldu, evin içi aboylandı da, lift turuna qədər aldılar, xaladenliyinə qədər aldılar. Allah canlarını sağ eləsin. Amin Allah, bizim Azərbaycan xalqı həqiqətən deyirəm, bir-birinə dayaq duran xalqdır. Allah canlarını sağ eləsin. Allah xeyrinizi versin, sağlamla yaşayın. Sağ ol. Təmiz, səliqəli saxlayın həmişə. Həmişə evi təmiz saxlayın, səliqəli saxlayın. Vüsaldır, bir də gördüm bibi, birini götürdü, qaçdı. Amin, Allah eləsin. Allah eləsin. Bir də gördüm, birini götürdü, qaçdı. Dedi ki, xəqaləmi, gələyə toy eləyirəm.
Oyda eləşir inşallah. Allah günü göstərsin. İnşallah. Allah xeyriniz versin. Amin Allah. Sağ zannın oturun. Sualarımız da başlayıb görürsünüz dostlar. Baxın. Buyurun baxın. Bax belə olacaqdır. Daş tərəfdə 2 dənə yumru. Bunun üstü belə tutulacaq. Burada gəşək. Gördüyünüz kimi beton verildi. Qavra da betonlandı. Şükürlər olsun Allah. Qalanımız da keçir bu tərəfə. Bunların hamısı armaturla gəşək vurub. Üstündən də bir damcı da tərpənmir. Buna bax. Tərpənmir. Kireyi var. Kireylə də vurulub. Sonra bunu şilfov qeyliyib. Təzdən lakı var. Lakını da vuracaq. Xüsusi bir gözəlliyi olacaq buranın inşallah. Dəyərli izləyicilərimiz. Su idarəsindən qardaşlar gəlib, həm suyun xəttini qoşurlar, hamamımıza su geçsin, həm kanalizasiya xətti gəlib buradan çəkirlər, bax deyə bu kanalizasiya, obşevin nəyə var, hamısı qoşulacaq indi inşallah. Həm kanalizasiya çəkiləcək, həm də su xətti. Səhəri indi suyu qoşuruq. Sən də xoş gəlmişsən, ay Qazi Qaqa. Sağ ol, oğlum, təşəkkür edirəm, var olmasın, sən sizin qazilərimiz yanınızda olsun. Sağ ol, sağ ol. Ustalarımız da xoş gəlib. Qardaşlarımız sağ olsunlar, da su xəttini qoşdular. Ben Quhnu'ya su gedəcəyimdi, çəkilişdə də göstərəcəyim inşallah. Sağ olun qardaş, Allah köməyiniz olsun. Allah sağınızı sağ eləsin. Kanalizasiyanı da bir 15 dəqiqə inşallah hazır yiyecəkdirlər. Tavsiye yok, hazırdır. Nasıl deyik, sağ ol. Ha, bu sağ ol. Xeyirli olsun. Aç şuraya yeter yarım su. Süper, Allah canlarını sayılasın. Ne kadar hiç bölümün bir hamur derim olsun. Selam Allah canlarını sayılasın. Aferdi. Süper, Allah'ın olsun. Gerçek. Oranı aşıyor neten ya. Oranı aşıyor. Bastan canım. Ek var mı? Üreğe ol. Uzak başı eyleme. Ortadaşı da, ortadaşı. Yavası yukarı kaldı. Aşağını açtı Ay yavaş, şehri su basacak. Koy gelsin onun berçisi yukarıdan akıdı. Bir hayırlı olsun. Baş göre sünnetler yani. Yaxşı geldim, ama kömeğinizde olsun. Bize de bir şeref bile, bunu da Allah kömeğiniz, Allah razı olsun, Allah sevindirsin. Amin. Hiç böyle rahat kavga yumuştu. Yok kadın abi, yok. Allah kömeğinizde olsun, yok. Sözlerde... Çöllerde olurduk aksana, öz kapısına gelmeye bak aksana gelirdik. Suyun da geldi kanka, hayırlı olsun, can sağlığıyla. Allah, Allah kardeşlerin canını sağ eylesin, geldiler, koştular, gittiler. Allah kömeklerine dursun. Allah sevindirsin, Allah kömeğine dursun, çünkü bize desteği oldu. Kömek verdi, Allah kömeğine dursun, Allah dağına yetsin, Allah kapıdan oradan uzağa yetsin. Amin, amin. Burada bunu vurursan böyle bak, iki cürə verir. Bak, böyle vurursan, böyle verir, görürsen. Böyle vurursan, böyle səfir. Bu böyle vur. Allah xeyir versin. Sağ ol, xeyir versin. Allah sizə dəyməsin, əzəkləsin. Allah kömək edilsin. Sağ ol, sağ ol. Totu, var atarsın. Yaxşı deyin, yaxşı deyin. Yerin rahatdır mı? Hı? Krafatda yatsa. Hı, qaqa? Tanışan mı bu? Tanışan mı? Adın nedir sen? Aysu. Aysu? Sağ ol. Hoşuna geldi biliriz. Sağ ol. Sen de sağ ol. Emlere, babalara, nenelere denen sağ olun. Allah köməyiniz olsun. Sağ ol. Sağ ol, sağ ol. Ay Toytu. Ay Toytu. Toytu. Abi çörbelerin indizi görür. Allah hamınızın zanınızı sağ eylesin. Ömrünüz uzun olsun. Ziyad. İşler retel yedir. Sen bu tarafı da hazırladın iyice. Allah köməyiniz olsun. Gözəl, gözəl. Da bu plakanın qıraqları
Həqiqi super oldu. İndi bunu inşallah ustamız parlov qalayacaq. Təzdən üstündən də lakım vuracaq. Olacaq əla. Dəyərli izləyicilərimiz, bugün olan çəkilişimizi yekunlaşdırdıq. İnşallah sabahları möhtəşəm bir ürək asan çəkilişimiz olacaq. Kanalımıza abunə olun ki, xəbəriniz olsun. Allah xalqımızı var eləsin. Bax, bu gözəlliyi yaradan xalqımızdır. Vətənpərvər insanlardır. Allah hamısının canı sağ eləsin.